sentyabrın 26-sında səhər saat 10-11-ə işləmiş, o bizlə görüşdü getməyə. Mən ondan soruşdum, ay Orxan, nə tez gedirsən anan qurban? Dedi, yox mama, işim var, mən tez çıxmalıyam. Görüşdü ailəsi ilə, uşaqlarla, mənlə. Gəldi maşına oturdu, çıxanda saxladı düşdü. Qayıtdı bir də dala baxdı. Gördü, mən baxıram. Dedim, Orxan, qurban olun, tez-tez zəng elə ha. Əlin elə belə elədi, dedim, mama, vətən sağ olsun. Deyib maşını oturub həyətdən çıxdı. Ali Başkomandanımız Orxanı çəkdiyi xidmətinə görə ona layiq olduğu adı verdi. Vətən müharibəsi qəhrəmanı ordeni ilə təltif etdi. Mən də çox şadam ki, mənim oğlum qəhrəmandır, mən bir qəhrəman anasıyam. Biz fəxr edirik. Həm öz qardaşımdan, həm bütün şəhidlərimizdən. Biz aid olanı aldıq, qanımız, canımız bahasına. Bugünkü günü yenə də bizə ehtiyac olarsa, biz yenə də həmən addım atmağa hazırıq. Yenə də lazım olarsa, qan da tökərik, öz qanımızı da verərik. Onun bir dənə də sözü vardı ki, kəfənə bükülüb ölmək ham üçündür. Amma üç rəngli bayrağa bükülüb ölmək o böyük bir şərəfdir. Ona görə də o ən böyük arzusuna, şəhadətə ulaşdı. Şəhadəti inşallah mübarək olsun və təki vətən sağ olsun.